Ülviyənin övladının səhhətində problem yarandı. Məlumata keçməmişdən öncə kanala abunə olub videonu bəyənməyi unutmayın. Aktrisa Ülviyə Xəlilbəyova oğlu Rəsulla bağlı paylaşım edib. Axşam az xəbər verir ki, o övladının səhhətində problem yarandığını bildirib. Səhər saat 4-dən indiyənə kimi oyağıq. Rəsul bütün gecə ağrıdan ağlayıb. Balam 2 günə arıqladı. Şükür ki, müalicə ilə keçib gedəcək deyə Ülviyə paylaşımında yazıb. Qeyd edək ki, Ülviyə aktyor Murad İsmayılla ailəli idi. Cütlük bir müddət əvvəl boşanıb. Onların 2 oğul övladı var.